Ötən gün Kəlbəcər rayonunun Susuzluq kəndi istiqamətində hərəkət edən KAMAZ markalı sərnişin avtobusunun minəyə düşmə anının videosu bəzi ehtimalları gücləndirib. Kanal 13 Axaraca istinadən xəbər verir ki, avtobusda olan və yol boyu çəkilişlər aparan media nümayəndələrinin videosunda yolun ortasında yenicə qazılıb sonradan örtülmüş ağ ləkə aydın görünür. KAMAZ da məhz həmin qazılmış hissədən keçərkən mina işə düşür. Bu isə artıq 2 gündür minanın yeni bastırıldığı haqda səsləndirilən ehtimalları gücləndirib. Qeyd edək ki, Azərbaycan ordusu bir müddət öncə Kəlbəcər istiqamətində sərhədlərimizə daxil olaraq mina bastıran 24 nəfərlik 2 diversiya dəstəsini aşkarlamış, onlardan 6-sını yola mina döşəyərkən yaxalamışdı. Hələ o zaman bu diversiya əməliyyatının ilk olmadığı, ermənilərin ordumuzun təminat yollarına mina döşəmək üçün gecələr diversiya həyata keçirdiyi ehtimalı yaranmışdı.